Sakinlər iki binanın arasından bu cür keçir. Bina sakinləri illərdir buradan keşit kimi istifadə edirlər. Görüntülər Sumqayıtdandır. XXI əsrin ən müasir keçidi deyək buna. Sakinlər çətinlik də olsa buradan keçirlər. Özləri üçün belə bir keçid düzəldiblər buradan. Özlərinin dediyinə görə bu keçiddən illərdir istifadə edirlər. Ancaq binanın qarşı tərəfindən keçmək üçün müəyyən bir vaxta ehtiyac yoxdur. Rahatlıqla keçə bilərlər. Bu gördüyünüz keçid şəhərin 9-cu mikrorayonunda 77 və 78 sayılı binanın birləşməsində mövcuddur. Binanın qarşı tərəfinə getmək o qədər vaxt almasa da, sakinlər məhz bu dəlikdən keçməyi üstün tuturlar. Vətəndaşlar 34 ildir bu keçiddən istifadə edirlər. Daha qısa kəsdirmək oldu, onun üçün daha rahatdır keçmək, amma keçid olaraq rahat deyil. Aha, çətinliklə keçdiniz orada? Hə. Yəni, biraz kilolu insanlar əminəm ki, oradan daha da çətinliklə keçəcəklər. Bizim keçməmiz günah deyil, binanın arasında elə boşluğun olması günahdır. Oradan gəlmək istəsə, buradan rahatdır bizim. Yəni, buradan keçmək. Ölgəşmişiz də buradan keçmək. Həmişə buradan istifadə edirsiniz. Sakinlər yollarını kəsə etməyə çalışsalar da, əslində isə öz yaşadıqları binanın həm estetik görünüşünü körlüyüb, həm də zədəliyiblər. Sumqayıt Şəhər İcra Hakimiyyətinin 14 saylı mənzil kommunal sahəsindən bildirildi ki, sakinlərlə bu barədə söhbət aparılsa da, onlar keçidin bağlanmasını istəməyiblər. O, illər öncə sakinlər tərəfindən düzəldilmiş bir şeydir. Deməli, binanın künc hissələrini sındırıblar. Deməli, 77 və 78 saylı binalar 6 girişdən ibarətdir. Sakinlər oradan bazara keçmək üçün özlərinə elə bir yarıq şəklində keçid düzəldiblər. Dəfələrlə istəmiş ki, oranı dəmir boru ilə bağlayaq. Sakinlər buna etirazını bildirib. Biz də ora asfalt örtüyü sayırmışıq ki, ta da orayla gedib gəlsinlər ki, palçığa batmasınlar. Qurum əməkdaşı onu da əlavə etdi ki, bu barədə sakinlərlə yenidən söhbət aparıb, həmin keçidi bağlaya bilərlər.